Allah insanları niyə yaradıb? Allah insanı niyə yaradıb de? Allah yaradıb ki, Allaha qulluq eləyəsən. Sizcə səbəb nədir bu addım atmaq deyil? Allahın marağı nədir bunda? Yaratıqların içində Allah deyir, mən ən gözəlini insan yaratdım. Yaradıb Allaha sual eləmək olmaz ki, niyə yaratmışsan? Yaradıbsa, bəs o zaman niyə bəzimizi cəhənnəmə, bəzimizi cənnətə atır? Əgər hər şey əməllərinə görə. Allah deyir, mən sənə ağıl verdim, ağılınla bərabər də əməllərinə seçkilik verdim. Axı deyir, hər şeyi o yazıb öncədən, alın yazısı yazıb. Alın yazısı yazıb deyir, yaratdığından onsuz da Allah Taala agahdır. Sadəcə insan sabah o dünyada Allaha sormasın ki, sən mənə fürsət vermədin. Ya belə deyək də, hər şeyi Allah yaradıbsa, əvvəlcə yazıbsa... İnsan qardaş, insana yaxşılıq eləyirsən, iki gündən sonra sənə danır yaxşılıqları. Elə deyil, insanda elə şeylər var. Allah Taala insanı yaratdığından da agahdır. Bilir onsuz da insan nəyə qadirdir. Çox sağ ol. Sağ ol. Yox, qardaş, mən kafirəm. Allah insanları ona görə yaradıb ki, öz göndərdiyi peyğəmbərlərə inanıb və onun sitayişləsindən və yeryüzünü, necə deyim? Belə deyək də, sən necə bilirsən peyğəmbərləri Allah göndərib? Necə bilirsən? Onu, mən demirəm, onu kitabdır, Quran-ı Kerimdir. Yox, sən sübut edə bilərsən tamaşaçılara mənə ki, kitabı, peyğəmbərləri Allah göndərib. Faktın var nə sən? Bəli, təbii, əlbəttə. Harcadır fakt. Quran. Yox da sən sübut elə ki, Quranı Allah göndərir. Məsələn, mən deyirəm ki, Quranı Məhəmməd peyğəmbər yazıb və ya Hüseyn adında bir ərəb yazıb. Amma sən sübut edə bilərsən, Allah göndərir. Təbii, Quranla sübut eləmək olar ki, hədislərlə, tarixlər bunu göstərir. Bunu tək İslam aləmi demir, bunu istər xristiyanların da yəni, alimləri deyir, yəni, yahudilərin də fərqi yoxdur, hamısı deyir. Oldu, çox sağ ol. Sağ ol. Allahın işinə qarışmaq olmaz. Yox, qarışmaq yox. Ümumiyyətlə, sən təkdirdə düşünmüsən ki, şəxsən Allah məni niyə yaradı? Bu sualaq deyil. Yaşayayım deyə, nə bilirəm? Yox, yaşamaq marağı nədir Allahın? Yəni, bir insanı yaratsın, bir varlıq yaratsın, o yaşasın, Allah marağı. Dünyanı yaradı. Məncə. Dünyanı qoymaq, elə bir şey. Bəs, ən yaxşı. Sağ olun. Niyə yaradı? Bəndə kimi yaradıb da. Səbəb nədir? Marağı nədir Allahın? Allahın marağı nədir? Sual verək, marağı, sual. Çox çətin bir sual. Heç düşünmüşsün getdi bu arada? Düşünmək... İnsan da yaradıb. Siz hər halda dünya görmüş insansınız, belə görmürlər. Cavabını tapa bilməmişsə, demək ortada nəsə vardır. Bəlkə heç həqiqətən Allah bizi yaratmayıb. Yaradıb. Gördüyüm bütün bu varlığı, canlını, hər bir şey yaradan Allah. Çox sağ olun. Dünyanın, bütün dünyanı Allah yaradı. Sizcə marağı nədir Allah? Necə marağı nədir? Məsələn, kimsə özünə ev tikir, Allah, kimsə telefon alır, nəsə məqsəd olur. Allah bizimlə qarışmaq olmaz, ey qədər. Yaxşı sual seçməmiz. Ümumiyyətlə, bu sual ətrafında fikirləşmişsiniz. Yaxşı sual seçməmiz, ey qədər. Yox, onu bilirik, o yəni bizim işimizdir. Ümumiyyətlə, siz fikirləşmişsiniz bu sual ətrafında. Və fikirləşməyə ehtiyac da yoxdur. Bu, dünyanı Allah yaradıbdır. Çox sağ olun. Allah insanı... Mən Qurandan bir ayə gətirdim ki, Quranda yazılmış bir ayə var ki, Allah buyurur ki, yəni mən insanları ibadət etmək üçün yaratdım. Yəni onlar yəni, ibadət edəsinlər Allaha. Sualı belə qoyaq da. Ümumiyyətlə, belə bir insan sizə müraciət eləsə, nə Quranda, nə Peyğəmbərdə xəbəri olmayan, siz onlara fakt gətirə bilərsiniz ki, Quranı da, Peyğəmbəri də həqiqətən Allah göndərir. Fakt gətirərəm, bilərsiniz. Fakt var da, qardaşım, Quran da var. Yox, yəni... sən sübut edə bilərsən, həqiqətən də Quranı Allah göndərir. Mən düzdür, dinin dərinliyinə heç kim gedə bilmir. Yəni, öz bildiyim qədər yəni onu yönəldərəm, qardaşım, dinə, yəni, İslam dininə. Belə görürəm, yəni hər şey İslamdan belə ölçməyə maraqlıdır sənə. Səncə, niyə İslam müsəlmanlar həyatda daha çox uğur qazana bilmir, yeni kəşflər yoxdur, amma xristiyanlar, ateistlər, yəni demək olar ki, hər bir şeyi onlar kəşf edib. Səncə, səbəb nədir? Yəni, bir həkinci müsəlmanlar, yəni, biraz ağıldan başqa cəhətlər, bura. O cəhətlə, cic müsəlman deyirlər, da bura, bir sözlə. Çox sağ ol. Bilmir sənə? Yox. Heç fikirləşməmsən? Soruşmamsan heç kimdə? Kimdən soruşam? Fəqət sən Allahın paylaşı zan eləməm, ya buralar. Allah insanı yaradıb, bəşəri xəlq eləyib. İnsana ağıl verib, dərrakə verib. İnsan dünyada bəşəri... Ya səbəb nədir? Allahın marağı nədir bu işdə? Ən ali varlıqdır. Səbəb yəqin ki, Allahın bildiyi hikmətdir, onun bildiyi sirdir. Ondan başqa nə ola bilər ki? Yəqin ki, o olar. Çox sağ ol. Sonra.
Təxmin də. Siz pak gətirə bilərsiniz həqiqətən Adəm, Həvvanı, bizləri Allah. Vallahi mən din onu ilahiyyətçilər bilir. Mən din adamı deyiləm. Allahdan başqa heç nəyə inanmıram. Yox, bilmirsiniz niyə deyirsiniz? Yox, elə bilirəm ki, hər şey Allahın əlindədir. Əssalam. Onu kimə sizə kim deyib bəs xanım? Onu da Quran-Kərimdə Zariyat surəsi 56-cı ayəsində Allahu Teala deyir ki, mən insan və cinləri yaratdım ancaq mənə ibadət etmək üçün. Belə deyək də, söhbət məndən getmir, yəni məsəl üçün deyirəm. Mən Allahı, Quranı, yəni ümumiyyətlə belə bir şey eşitməmişəm, başqa bir cəmiyyətdən gəlmişəm. Sən mənə sübut edə bilərsən, Quranı, peyğəmbərləri həqiqətən Allah göndərir. Belə bir fakt var əlində. Var. Hansıdır? Ağac. Allahın hay ismi, həyat verən. Ağacı. Yox, fakt göstərə bilərsən, həqiqətən də Allah yaradı bunu. Yox, Allah yaradı. Necə, hansı faktdır ki? Bax, indi bir çox şeylərdə şey yaranıb ki, bu ən çox ateistlərdə, molekullarda, məsəl üçün, molekullardan. Molekul yarada bilər, yox. Yox, iradəsi var, getmir. Yox, indi mən nəyə gətirəm? İradəsi var, yox. Dilədiyini eləyə bilər, yox. Düz demirəm, necə bir şey danışılıbdı. Yerə bir dənə tumu atırsan yerə, əkirsən də, yerin altında rəng fabrikası var, nəsə bir rəng verən, vücud verən, nəsə belə deyək, var, yoxdur. Görürsən ki, çıxanda çölə cürbəcür rənglərdə çıxır. Yaşıl, qırmızı, amma bunlar göy, əsas vermir da, ki. Var, istə, yox. Yəni, oksigen, oksigen necə mələ gəlir, sual verir. Kimkənə ildirim çatmasın, düz deyil mi? Yox, oksigen mələ yaradır. Oksigen, daha qulaq at. Ondan bitkilər, bilmirsən, karbon olur, oksigen bırakır, hə? Düz deyil mi, onu deyirəm da, nədən olur o? Nədən olur? O şimşəklə şey bu şimşəklə bir adət yoxdur. Oksigen daha nədir lazım? Ona görə də yerdən bax sən təri sən tam ateist sualdır. Yox, mən sadəcə sualım belədir ki, mən tamam başqa bir cəmiyyətdən gəlmişəm. Ümumiyyətlə müsəlman, xristiyan heç bir şeydən xəbərim yoxdur. Siz mənə qalın belə ateist olun. Ümumiyyətlə heç bir şeydən xəbərim yoxdur. Sən ümumiyyətlə o insana necə baş sala bilərsən ki, Allah var, ilahi qüvvə var belə belə. Allah o oturub uzun söhbət, deyil, o oturub ermək üçün isə mənə 5 dəqiqə soru salıyırsə, onu burada başa düşdüm. Oldu, başa düşdüm. Çox sağ ol. Onu cəhək oturasın. İnsanlar niyə yaradı? Özləri üçün yaşasın, Allaha itaət edir, şey eləsinlər, Allahın yolunu çəkiləsinlər. Sizcə lazımdır bu Allah? Hə? Yəni lazımdır insanlar özündə yaşasın, min hoqqalardan çıxsın. Yəni hoqqalardan çıxma, Allah nə deyirsə, onu, o dediyi şeylə yaşasınlar. Yox, sizə Allahın marağı nədir bunda? Hə? Allahın marağı nədir bu addım atmaqda? Valla, deyəcəm Allahın yanında olmamışam, görüşməmişəm. Allah bilən məsləhətdir. Oldu, çox sağ olun.